BMT'dən sonra dünya dövlətlərinin təmsil olunduğu ən böyük siyasi təsisat olan Qoşulmama Hərəkatı Azərbaycanın ərazi bütövlüyünü daim dəstəkləyib və ədalətli mövqedən çıxış edib. Üzv dövlətlər Ermənistanın Tovuz istiqamətində dövlət sərhədində törətdiyi hərbi təxribatı kəskin şəkildə pislədi. Vətən müharibəsi dövründə də üzv ölkələr müxtəlif beynəlxalq platformalar vasitəsilə Azərbaycana dəstək göstərdi və ölkəmizlə həmrəy olduqlarını bildirdilər. 44 günlük müharibə ərəfəsində 120 dövlət bizi dəstəklədi. Eyni zamanda Qoşulmama Hərəkatında Azərbaycanın məhz 2019-2022-ci illərdə ona sədrlik etməsi, eyni zamanda Cənab Prezidentin çıxışları, hətta deyərdim ki, bu hərəkatı daha da inkişaf elətdirdi. Daha da bu, necə deyərlər, bunun PR-ına səbəb oldu. Yəni, bu çox ciddi bir təşkilatdır. Bütün qitələri əhatə edir, həm Afrika, həm Asiya, hətta Avropadan bir dövlət ora daxildir. Qoşulmama Hərəkatına üzv dövlətlər BMT Təhlükəsizlik Şurasında Azərbaycanın haqlı və ədalətli mövqeyini dəstəkləmişdilər. Azərbaycan həm də beynəlxalq miqyasda Qoşulmama Hərəkatının imicinin yüksəldilməsində fəal iştirak etmişdir. BMT-dən sonra dünyada ikinci böyük təsisat olan bu təşkilata üzvlük həm də Azərbaycanın heç bir hərbi siyasi bloklara qoşulmamasını özündə əks etdirir. Azərbaycan da öz növbəsində Qoşulmama Hərəkatına üzv dövlətlərə dəstəyini əsirgəmədi. Koronavirusla bağlı 30-dan çox ölkəyə humanitar və maliyyə yardımı göstərildi. Dünya Səhiyyə Təşkilatına ayrılan 10 milyon dolların 5 milyonu pandemiyadan ən çox zərər çəkən Qoşulmama Hərəkatı üzvləri üçün ayrıldı. COVID-19 pandemiyasının hələ ilkin yayıldığı bir dövrlərdə Azərbaycan bu təşkilatda COVID-19-a qarşı birliyin və həmrəyliyin təşviq olunması istiqamətində Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin təşəbbüsü ilə xüsusi sessiyanın keçirilməsinə nail olmuşdur. Eyni zamanda ötən ilin sonlarında, dekabr ayında BMT Baş Assambleyasının xüsusi sessiyasının çağırılması həyata keçirildi və çox uğurla başa çatdı. Pandemiya ilə bağlı Cənab Prezidentin çıxışı, dünyaya verdiyi tövsiyə, hətta maddi dəstək, maddi kömək bu dövlətlərin hər biri bildi ki, Azərbaycan beynəlxalq səviyyədə baş verən hadisələrə, istər təhlükəsizlə təhdid olsun, istər ərazi bütövlüyündə bağlı, istər pandemiya ilə bağlı, həmişə Azərbaycan ön cərgədədir və bu da həmin o Qoşulmama Hərəkatının nümayəndələri tərəfindən dəfələrlə qeyd edilmişdir. Hazırda 120 dövlət Qoşulmama Hərəkatının üzvüdür. 2019-cu ilin oktyabrın 25-də quruma sədrlik 3 illik Azərbaycana keçib. Bu müddət 2022-ci ildə başa çatsa da daha bir il uzadılıb. Səbəb Uqandanın Qoşulmama Hərəkatına sədrliyi bir il geç təhvil alması ilə bağlıdır.